Azərbaycan, adın oddur, özün ışıq, sözün ışıq. Biz de senin bu müqəddəs torpağında doğulmuşuq. Sənsən bizim bu dünyada məsləkimiz, amalımız, yolumuza ışıq saçan ulduzumuz, hilalımız. Nəfəsimiz Ulu Qorqud, dədəmizin öz nəfəsi. Mahnımızda yaşar bizim babaların addım səsi. Bu torpaqda, bu diyarda dünən varıq, bugün varıq. Biz keçmişə güvəndikcə gələcəyə addımlarıq. Vətən bizsiz də keçinər, keçinmərik biz vətənsiz. Bu məramla boyatmışıq çənli bellər üstündə biz. Şəhidlərin qanı ilə yoğrulubdur torpağımız. Qəlbimizdə dalğalanır öz üç rəngli bayrağımız. Qardaşlıqdır şuarımız, biz həmişə əl tutanıq. Düşmən bizə əl uzatsa, düşmənliyi unudarıq. Könlümüzdə bir vahiddir, güzeyimiz, güneyimiz. Vətən bizim namusumuz, biz vətənik. Vətən də biz vətənik.